Qızıl Qarabağ müharibəsində iştirak eləmişəm. Düşmən tərəfindən açılan snayper atəşi zamanı sol budumdan ağır yaralanmışam. Aldığım güllə yarasının nəticəsinə baxmayaraq əmək qabiliyyətini itirmişəm. Hazırda bir ildən çoxdur ki, əlilliyimi ala bilmirəm. Kanalımıza müraciət edən Goranboy rayon sakini 2-ci Vətən müharibəsi qazisi Samir Namazlı bildirir ki, 2020-ci il oktyabrın 9-unda düşmən tərəfindən atılan snayper gülləsi onun sol budundan dəyib və ağır yaralanıb. Məhz həmin gündən o əmək qabiliyyətini itirib. Qazi deyir ki, heç bir yerdə maddi gəliri yoxdur və çox çətin şəraitdə yaşayır. Artıq bir ildən çoxdur ki, əlilliyini də ala bilmir. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək əlilliyinin təyin edilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. Goranboy rayonunun Borsunlu kəndi 2-ci Qarabağ müharibəsində iştirak eləmişəm. 2020 oktyabrın 9 axşamı düşmən tərəfindən açılan snayper atəşi zamanı sol budumdan ağır yaralanmışam. Aldığım güllə yarasının nəticəsinə baxmayaraq əmək qabiliyyətimi itirmişəm. Hal-hazırda hərəkətimdə çətinlik çəkirəm. Bıçağın qatlanma faizi 15%-dir. Buna baxmayaraq heç bir yerdən gəlir bir yerim yoxdur. Maddi cəhətdən imkanım çox çətindir. Özümü iş yerimdən təxris eləyibdilər. Hal-hazırda bir ildən çoxdur ki, əlilliyimi ala bilmirəm. Sənədlərimi vurmuşam. Sənədlərimdən hələ ki bir cavab yoxdur. Xahiş edirəm, mənə əlilliyimi almaq barəsində köməkli edəsiniz. Bu qədər.